Kürdəmir Suvarma Sistemləri İdarəsi rayonun 58 kəndini, 2 qəsəbəsini, əkin sahələrini və həyətyanı sahələrin suvarılmasını təmin edir. Bu il ərzində rayonda 65.103 hektar sahədə əkin işləri aparılıb. Suvarılmanın davamlı aparılması üçün Kürdəmir Suvarma Sistemləri İdarəsi tərəfindən torpaq məcralı kanallarda il ərzində 50 ildən təmizləmə işləri aparılır. Biz Yuxarı Şirvan kanalından öz axını ilə və Kür və Girdiman çayları üzərində nasoslar vasitəsilə, mexaniki üsullarla su götürərək kənd təsərrüfatı əkinlərini təmin edirik. Kənd təsərrüfatı əkinlərinin 30 min hektarı öz axını ilə, 35 min hektarı isə mexaniki üsulla suvarılır. İlin əvvəlindən başlayaraq biz ildən təmizlənmə qrafikləri təşkil etmişik və bu qrafiklərə əsasən 241,1 kilometr ərazidə ildən təmizləmə işləri aparılacaqdır. Hal-hazırda 39,6 kilometr ərazidə lildən təmizlənmə işləri aparılmış, 42 hidrotehniki qurğu təmir edilmiş, 7 nasos stansiya cari təmirdən çıxmışdır. Hazırda Kürdəmir rayonunda yeni əkin sahələrində şumlama işləri gedir və arat üsulu ilə suvarma həyata keçirilir. Əkinçilər bu il sahələrdən bol məhsul gözlədiklərini söyləyir. Çox gözəl, 45 sentini Kürdəmirdə ən yüksək nəticəni göstərdi. 45 sentinir arpa məhsulu götürdüm. İndi buğda məhsulunda bu yaxınlarda biçəcək. Orada da təxmini 45-50 sentinir məhsul gözlənilir. Həmən bu məhsulda burada qurulan, Girdiman çay üzərində qurulan nasos stansiyasının köməkliyi sahəsində oldu. Kürdəmir aran zonasında yerləşir. Burada suvarma olmasa heç bir məhsuldarlıqdan danışmağa dəyməz. Hansı bütün aqrotexniki tədbirləri görsək də suvarma yoxdursa məhsuldarlıq da yoxdur. Çox sağ ol ki, bu nasos stansiyanı qurdular və biz yüksək məhsul götürürük. Bütün kənd fermerlər adından mən bütün idarəyə də o işdə əli olanlara öz minnətdarlığımı bildirirəm. Kürdəmir rayonunun Şilyan və Qarasu kəndlərini su ilə təmin etmək üçün Yuxarı Şirvan kanalından çəkilən Eronis kanalında əsaslı təmir işləri görülərək Qarabucaq kəndi istiqamətindən yeni növ kanalın çəkilişinə başlanılıb. Ötən il və bu il ərzində 1,6 kilometr ərazidə yeni növ kanalın çəkilməsi həyata keçirilib. Görülən işlərin ilin sonuna kimi yekunlaşdırılması nəzərdə tutulub. Bu kanalın əhəmiyyəti ondan ibarətdir ki, Şilyan və Qarasu kəndində əhalinin həm içməli su ilə, həm həyətyanı sahələrinin suvarılması, həmçinin kənd təsərrüfatı əkinlərinin suvarılması üçün həyata keçiriləcəkdir. Məlumat üçün bildiririk ki, həmin bu nov kanal 1971-ci ildə istismara verilmiş və istismar müddətini başa vurub tam yararsız vəziyyətə düşmüşdür. Keçən ildən başlayaraq nov kanalda yenidən bərpası davam etdirilir. Nov kanalın 1,6 kilometri yenisilə əvəz edilmiş, işlər ilin axırına qədər davam etdiriləcəkdir. Qeyd edək ki, Kürdəmirdə əkin və torpaq sahələrinin 38.878 hektarını taxıl, 2.360 hektarını pambıq, 8.446 hektarını yem bitkiləri, 4.677 hektarını bostan tərəvəz, 2.620 hektarını bağ və üzümlük, 6.922 hektarını həyətyanı sahələr və 1.200 hektarını qarğıdalı sahələri təşkil edir.